İmişlidə stadionun inzibati binasında yanğın hadisəsi baş verib. Ümumi sahəsi 240 kvadrat metr olan binada alov qısa müddətdə güclənib. Hadisə yerinə İmişli rayonu yanğından mühafizə xidmətinin texnikası və canlı qüvvəsi cəlb edilib. Alovun qarşısı alınıb. Hadisə nəticəsində ofis binasının birinci mərtəbəsində yerləşən hamam otağının 9 kvadrat metr ərazisi yanıb. Binanın qalan hissələri yanğından mühafizə edilib. Faktla bağlı araşdırma aparılıb.